gedib ofisdən pul istəyirəm ki, mənim 10 gündür uşağım acdır. Mənim uşağım 10 gündür acdır ki, mənim uşağım yemək çörək tapa bilmir. 10 gündür mənim uşağım acdır. Xahiş edin, bu haqda mənə bir təbrik edin. Ağdaşda bir qrup vətəndaş etiraz aksiyası keçirib. Azərsu Açıq Səhmdar Cəmiyyətinin tərkibində çalışan Alki şirkətinin işçiləri aylardır maaşlarını ala bilməməsi səbəbiylə şirkətin önünü yük maşınları ilə kəsib etiraz aksiyası keçiriblər. Azərsu şirkəti, Alki şirkətinin işçiləri 3 aydır əmək haqqı almırıq. Yəni bir belə işçilərin hamısı da şahiddir. Bizə qurbanlıq bayramında dedilər ki, gedin 20-si, bax, baxsaqqal kişiyə 20-sində, iyunun 20-sində dedilər ki, gedin 20-si iyunda sizin əmək haqqınızı, 2 aylıq əmək haqqınızı verəcəyik. Biz, mən 10 gündür şağım qaranlıq, hökumət şığımı kəsir 10 gündür. 10 gündür mənim ailəm şağım qaranlıqda qaldı. Əmək müqabiləsi filan? Əmək, xeyr, heç nəyimiz yoxdur. Xahiş edirəm, bu haqda bizə bir tədbir görsünlər. Bizə bir tədbir görmürsünlər. 3 ayda əmək haqqı ala bilmirəm. 3 aydır, bax, bu ay 3-cü aydır ki, mən əmək haqqı ala bilmirəm. Gedib ofisdən pul istəyirik. O gün gedib ofisdən pul istəyirəm ki, mənim 10 gündür şağım acdır. Mənim şağım 10 gündür acdır ki, mənim şağım yemək çörək tapa bilmir. 10 gündür mənim şağım acdır. Xahiş edin, bu haqda mənə bir təbrik edin. Neçə dəfədir belə topalaşırsınız, əmək haqqınızı tələb edirsiniz? Çox, o qədər olub ki, deyirlər gedin, gəlib verəcəyik, gedin, gəlib verəcəyik. Deyirlər ki, gedin, verəcəyik. 20-sində söz verəcək, bax, bu kişiyə Türk sən öl vurur ki, sən öl, 20-sində sənin içində verəcəyik. Bu da vermir. Xahiş edin, bu haqda bir belə millət. Hamısından, üzündən, hamının adından xahiş edirəm ki, hamı bizə bir təbir görsün. Yok. Bizə təbir görmürsünüzsə, gedirik prezidentin şikayətinə. Prezident yok, haberi deyirsiniz, siz prezident şəkilini asır. Prezidentin şəkili orada durub, madəyə sən öl verəcəm, deyirəm prezident orada oturubdur. Yalan danışma. Özü ölsün, 20-siz verirdi, niyə böyünü 22-dür? 4 milyon pul varır, mən qaşqınam, Mingəçöyürdə yaşayıram, gəkisdə Toyotamda yaşayıram mən. O 20 başda külfətə baxıram, Ermənimlə yaşadır bu türkdə. Niyə işlədiyimi vermir mənim? Mənim qazım keçəndə mənim pulumu kəsirlər. Qazımı. Mən nə qayırmalıyam? Adam öldürməliyəm. Mən oğurluq eləməliyəm, qardaş. Təxminən nə qədər? 3 ay işləyirəm, 1 maaş vermirlər. Nə qədər işçi var ki, o əmək? Burada çoxdur. Nə bilim, elə 80 şofer var. 80 şofer? 80 şofer var. Ala bilmirik. Yalanla, ay bu belədir, bu belədir. Hamı yığılıbdır, bax belə. Heç kimdə pul verilmir. Başqa sözün demək istəyən var? Kim varsa gəlsin desin. Gəl dedə sözümü. Ay cəmat, hamınız eşidin. Dünən 15 dəqiqə abetdən tez çıxan oğlanlar, çıxın da qabağa. Niyə çıxmırsınız? Dünən İcaziyyə Qaziyevdə minirdiniz. Çıxın da qabağa, indi niyə çıxmırsınız? Dünən İcaziyyə Qaziyevdə minirdiniz ki, mənim abet farzım 15 dəqiqə tez çıxır. Niyə çıxmırsınız? İndi hamınız qaçıb gizlənirsiniz. Hamınız qaçıb daldıya girirsiniz. Çıxın da qabağa. Niyə çıxmırsınız qabağa? Dünən hamınız Qaziyevdə İcaziyyə az qalırsınız, öldürəsiniz ki, mənim abet farzım saat 2-yə kimidir. Çıxın da, niyə hamınız qaçıb gizlənirsiniz? Nə qədər vaxt işləyirsiniz? Bax, sizin əmək müqaviləniz yox. İş yerinə forma verirlər sizə, mühafizə vasitələri. Heç nə, əlcə filan, heç nə. Heç nə yox. Əlcə verirlər, patinka verirlər. Bir əlcə verirlər. Bir əlcə, bir də bu patinka. Fevral ayından işləyirəm, bax, fevral ayından verdiyi bir cüz patinkadır. Oh, verir. Patinka əlcə verir. Patinka verir. Daha belə formadır ya, yenə şeyim. Atəkəlcəklə düzəl, bura əlcək yəsdə öyle abla. Yox, yox, qardaş, baxılmır. Nə yemək verir, nə içmək verir, heç nə. Yoxdur burada. Yemək də verir. Yox. Hər şirkət onu verir, amma bunlar vermir. 30 kilometrdən yemək getirir. Valla, yemək tadı belə verir. Siz daha düzdürdün. Valla, mən 5-10 gündür işləyirəm. Olsun da, bizdən bir gün işlə. Mən Məmmədov İsa Xaləddin oğlum. 1988-ci ilə alınmışam. Mən bir ay 10 gündür burada işləyirəm, bir ay 5 gündür. Mən burada heç nə görmürəm. Bir şirkət olur, bir şirkətdə heç kim işləməz. Valla, bura işləyirlər, mən məhətlər qalam. Bir şirkətdə bunlar nətər işləyirlər. 3 aydır maaş vermirlər. Mən nə deyim, valla? Siz gələndən işlədiyiniz almamışsınız? Yox, mən 100 manat avans almışam, yalan danışan varam. Amma ki, yanım məndən nə qabaq 2-3 ay işləyənlər var. Heç kim heç nə alıb eləmir. Həsənov tapdıq, Həsənov tapdıq Alışoğlu. Ağdam qaşqınıyam, Ağdaşda yaşayırıq, Kükər kəndində. Qardaş, maaş yoxdur. Üçüncü ayda işləyirik, büyün sər-sər. Bizim hamısının dərdimiz var. Büyünləri mən uşağımı borc alıb yola salmışam məktəbə. Üçsə oxuyur. Beləş olmaz, un yox, qənd yox, çay yox. Beləş olmaz, belə şey görməmişik biz.
bizim hamımızın dərdimiz var. Gündəlik, gündəlik hamının tələbatı var, evinin tələbatı var. Biz onu eləyə bilmirik. Verməyəm. Deyəndə nə deyir? Vallahi deyəndə deyir, bugün səhər, dəbə belə də formada. Bugün səhər. Bugün səhər, ala bilmirik. Sən mənə problemim deyəcəm, tamam, alam al. Yo, o kim deyəcək? Ya, görürsən, bu kişini öldürürlər böyle, niyə demirsiniz, herhalde durup demirsiniz sözünüzü? Bu kökenini öldürürsünüz, ay bu işçiləri, deyin qa sözünüzü. Pulumu versin. Bırakmıram, pulumu versinlər, açım. Yolu nəyə görə bağlanırsınız? Pulumu vermirlər, ona görə. Ha, pulumu versinlər, açım. Pulumuzu versinlər, aşağıda yolu. Bəs nə söz verirlər, nəsə söz verən var sizə? Alladılar, deyirlər, üç günə pullar verirlər, yalandı. Neçə dəfə belə olubdu, verməyibdilər.